Price discrimination, yəni qiymət ayrı seçkiliyi. Qiymət ayrı seçkiliyi eyni məhsul və ya xidmət üçün müştərilərdən fərqli qiymətlər alan bir satış strategiyasıdır. Bu strategiyanın istifadə olunmasının əsas səbəbi daha çox mənfəət əldə etməkdir. Eyni məhsul üçün müxtəlif alıcı qruplarına müxtəlif qiymətlər təyin edərək əldə olunan mənfəət, həmin məhsulu hamıya eyni qiymətə sataraq əldə olunan mənfəətdən daha çoxdur. Malın və ya xidmətin hansı alıcı qruplarına hansı qiymətə satılması, alıcıların həmin məhsul olan tələbinin qiymət elastikliyindən asılıdır. Bəs tələbin qiymət elastikliyi nədir? Tələbin qiymət elastikliyi, malın qiymətinin dəyişməsi ilə alıcıların tələblərinin nə qədər dəyişməsinin ölçüsüdür. Buna görə tələb elastikliyi əsasən iki yerə ayrılır. Elastik və elastik olmayan tələb. Əgər satıcı qiyməti artırdıqda, müştərilər hələ də məhsul almağa davam edirsə, deməli elastik olmayan tələb var. Əksinə, qiymət qalxanda müştərilər artıq həmin məhsulu almırsa, deməli elastik tələb var. Buna görə də qiymət ayrı seçkiliyi tətbiq edərkən, satıcılar elastik tələb olmayan məhsul üçün daha çox qiymət təyin edirlər. Üç növ ayrı seçkilik var. Birinci dərəcə və ya mükəmməl qiymət ayrı seçkiliyi, ikinci dərəcə və üçüncü dərəcə. Birinci dərəcəli ayrı seçkilikdə şirkət hər müştəridən ödəməyə hazır olduğu maksimum məbləğ alır. İkinci dərəcəli ayrı seçkilik toplu şəkildə alınan məhsul və ya xidmətlər üçün endirimləri, üçüncü dərəcəli ayrı seçkilik isə fərqli istehlakçı qrupları üçün fərqli qiymətlər əks etdirir. Qiymət ayrı seçkiliyinə misal olaraq, endirimlər, kuponlar, həmçinin yaşa və ya aid olduğu qrupa görə xüsusi endirimlər aid edilir. Bunlarla yanaşı, təhsil üçün edilən yardımlar da qiymət ayrı seçkiliyinə daxildir.